Bakının Xəzər rayonunda qətl hadisəsi baş verib. Hadisə Binə qəsəbəsində qeydə alınıb. Belə ki, 1971-ci il təvəllüdlü Bəhriş Fərəzov aralarında yaranmış mübahisə zamanı 1967-ci il təvəllüdlü Vidadi Əliyevə bıçaqla xəsarətlər yetirərək onu öldürüb. Cinayət əməlini törətməkdə şübhəli bilinən qəsəbə sakini əvvəllər məhkum olunmuş Bəhriş Fərəzov polis əməkdaşları tərəfindən saxlanılıb. İlkin məlumata görə hadisə şəxsi münasibətlər zəminində baş verib. Fakta görə Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. İbtidai istintaq davam etdirilir. Elşən Yəhyayev, Hüseyin Qurbanov, APA TV.